düşünmə qüvvəsində C variantında olan sualların izahları ilə davam edirik. Şaquli yuxarı yönəlmiş 4 metr bölü saniyə kvadratı təcillə bərabər yerləşən hərəkət edən liftin üfüqi döşəməsində 5 kilogram kütləli cisim sürüşür. Cismə təsir edən sürtünmə qüvvəsini hesablayın. İlk növbədə təzyiq qüvvəsini hesablamağımız lazımdır. Təzyiq qüvvəsini hesablamaq üçün M vurulsun J üstəgəlsin A düsturundan istifadə edə bilərik. Çünki cisim yuxarı doğru yeyinləşən hərəkət edir və yuxarı doğru yeyinləşən hərəkətdə təzyiq qüvvəsi MJ üstəgəlsin A düsturu ilə hesablanır. Kütlənin qiymətinin 5 kilogram olduğunu verir. 5 vurulsun sərbəst düşmə təcilinin 10, təcilin isə 4 metr bölü saniyə kvadratı olduğunu verir. Onun üzərinə də 4 gələrək 14 olar və 5-i 14-ə vurduğumuz zaman təzyiq qüvvəsinin qiymətinin 70 newtona bərabər olduğunu görürük. Təzyiq qüvvəsi 70 newtondursa, biz buradan sürüşmə sürtünmə qüvvəsini hesablaya bilərik. Sürüşmə sürtünmə qüvvəsi μ vurulsun Ft düsturu ilə hesablana bilər. μ vurulsun N düsturu da var, μ vurulsun Ft düsturu da var. Sürtünmə əmsalının qiyməti 0,1-dir. Təzyiq qüvvəsinin qiyməti isə 70-dir. 0,1-i də 70-ə vurduğumuz zaman sürtünmə qüvvəsinin qiymətinin 0,7 newtona bərabər olduğunu görürük. Yəni, birinci sualımızın cavabı A variantıdır, deyə bilərik. İkinci sualda, kütləsi 60 kilogram olan cismin hərəkət tənliyi bu şəkildədir. Cismə təsir edən dartı qüvvəsi 40 newton olarsa, sürtünmə qüvvəsini hesablayın. Hərəkət tənliyindən gördüyümüz kimi, cisim bərabər yavaşlayan hərəkət edir. Çünki bura müsbətdir, 24 T-nin qabağı müsbətdir, amma burada mənfi var. Biri müsbət, biri mənfi olduğu zaman cisim bərabər yavaşlayan hərəkət edir. Bərabər yavaşlayan hərəkət də Newtonun ikinci qanunu, yəni əvəzləyici qüvvəni tapmaq üçün sürtünmə qüvvəsindən dartı qüvvəsini çıxmağımız lazımdır. Yəni yazırıq MA bərabərdir, F sürtünmə çıxılsın, F dartı. Gəlin qiymətlərini yerinə qoyaq. Təcilin qiymətinin buradakı tənlikdən 6 olduğunu görürük. Burada 3T kvadratıdır, burada təcilin qiyməti 6-ya bərabər olmalıdır. MA, yəni 60 vurulsun 6, olur 360 bərabərdir. Sürtünmə qüvvəsi çıxılsın, dartı qüvvəsinin qiymətini də 40 newton verib. Biz buradan sürtünmə qüvvəsini tapsaq, 360-ın üzərinə 40 newtona gələrik və nəticədə sürtünmə qüvvəsinin qiymətinin 400 newtona bərabər olduğunu görərik. Yəni, sualımızın cavabı A variantı olmalıdır. Üçüncü sualda, verilmiş cismin başlanğıc impulsunu 100% artırdıqda tormuzlanma müddəti necə dəyişər? Verilmiş cisim demək, onun kütləsinin sabit olması deməkdir. İmpulsunun 100% artması üçün P bərabərdir MV düsturundan, sürətin 100% artması lazımdır. 100% artmaq demək də 2 dəfə artmaq deməkdir. Əgər sürət 2 dəfə artırsa, o zaman buradan tormuzlanma müddətinin necə dəyişəcəyini tapa bilərik. Tormuzlanma müddəti üçün V0 bölünsün A yazırıq. Buradan əgər biz başlanğıc sürətin 2 dəfə artdığını deyiriksə, çünki başlanğıc impulsu 100% artırsa, sürət də 100% artır, yəni 2 dəfə artır. Sürət əgər 2 dəfə artırsa, düz mütənasib olduğundan dolayı burada tormuzlanma müddəti də 2 dəfə artmalıdır. Yəni, 3-cü sualımızın cavabının beləliklə A variantı olmuş olduğunu görürük. Və davam edirik 4-cü sualla. Kütləsi 16 kilogram olan cisim sürtünmə əmsalı 0,5 olan səthə bərabər sürətli hərəkət edir. Cismə təsir edən dartı qüvvəsini hesablayın. Cisim əgər bərabər sürətli hərəkət edirsə, ona təsir edən dartı qüvvəsi və sürtünmə qüvvəsi bir-birinə bərabər olmalıdır. Yəni, biz buradan sürtünmə qüvvəsini tapıb deyə bilərik ki, həmən qiymət elə dartı qüvvəsinin qiymətidir, deyə bilərik. Sürtünmə qüvvəsini tapmaq üçün isə sürtünmə qüvvəsi bərabərdir, μ vurulsun, dayağın reaksiya qüvvəsi yaza bilərik. İndi 16 kilogram kütləli cismin ağırlığı aşağı doğru 160 newtondur. Aşağı doğru 160 newton var, yuxarı doğru 40 newton var. Mən desəm ki, buradan dayağın reaksiya qüvvəsini hesablayın, deyərsiniz ki, dayağın reaksiya qüvvəsi 120 newton olmalıdır, yuxarı doğru olan qüvvələrlə aşağı doğru olan qüvvələr tarazlaşsın deyə. Deməli, dayağın reaksiya qüvvəsinin buradan 120 newton olduğunu tapmış oluruq və sürtünmə qüvvəsini hesablaya bilərik. Sürtünmə əmsalının qiymətinin 0,5, dayağın reaksiya qüvvəsinin isə 120 olduğunu nəzərə alaraq, buradan sürtünmə qüvvəsinin 60 newtona bərabər olduğunu görəcəyik.
Yəni dördüncü sualımızın cavabı Y variantı olacaqdır. 5-ci sualda kütləsi 15 kiloqram olan cismə dartı qüvvəsi sürüşmə-sürtünmə qüvvəsindən 4 dəfə çoxdur deyir. Cismin təcili 2 metr bölü saniyə kvadratı olarsa, cismə təsir edən sürtünmə qüvvəsini hesablayın. Tutalım ki, bu tərəfə dartı qüvvəsi sürtünmə qüvvəsindən 4 dəfə çoxdur. Yəni bura 4F qüvvəsi təsir göstərir, bura isə F qüvvəsi təsir göstərir. Mən desəm ki, buradan təcili tapaq, deyərik ki, A bərabərdir F əvəzləyici bölünsün M. Yəni əvəzləyici qüvvənin kütləyə nisbəti təcili verir. Hə, buradan biz əvəzləyici qüvvəni tapmaq istəsək, daha doğrusu əvəzləyici qüvvə 4F-dən F-ə çıxırıq, olur 3F. 3F bölünsün, kütlənin qiymətini 15 kiloqram verir, bərabərdir, təcilin qiymətini də verir 2 metr bölü saniyə kvadratı. Buradan 3F bərabərdir, 15-i 2-yə vuraram 30 olar, buradan F-i tapmaq istəsəm, F bərabərdir 10 Newton olur. Yəni bu cismə təsir edən sürtünmə qüvvəsinin F qüvvəsinin 10 Newtona bərabər olduğunu gördük. Və beləliklə sualımızın cavabı C variantı olmuş oldu. 6-cı sualda mayl müstəvi üzrə sürüşən kütləsi 10 kiloqram olan cismə təsir edən sürtünmə qüvvəsinin qiymətini hesablayın deyir bizə. Mayl müstəvi üzrə sürüşən cismə təsir edən sürtünmə qüvvəsi, yəni sürüşmə-sürtünmə qüvvəsi mü vurulsun MJ vurulsun kosinus alfa düsturuyla müəyyən olunur. Buradan sürtünmə qüvvəsi bərabərdir. Sürtünmə əmsalının qiymətinin 0,2 olduğunu, kütlənin 10 kiloqram, sərbəst düşmə təcilinin də 10 kiloqram olduğunu verir. Kosinus alfanın qiyməti isə 0,8-dir. Bərabərdir. 0,2-ni 10-a vurduğumuz zaman 2 alınır, 10-u 0,8-ə vurduğumuz zaman da 8 alınır. Və nəticədə buradan sürtünmə qüvvəsinin 16 Newtona bərabər olduğunu görürük. Yəni 6-cı sualımızın cavabı B variantı olacaqdır deyirik. 7-ci sualda sürtünmə qüvvəsinin cismin çəkisindən asılılıq diaqramında hansı nöqtəyə sürtünmə əmsalının ən kiçik qiyməti uyğun gəlir? Sürtünmə qüvvəsi üçün sürtünmə qüvvəsinin bərabərdir mü vurulsun FT yazırdıq. Yəni təzyiq qüvvəsi yazırdıq, dayanma reaksiya qüvvəsi yazırdıq. Bura həm də çəkini də əlavə edə bilərik. Sürtünmə əmsalının ən kiçik qiyməti deyir. Burada mü-nü tapmaq istəsək, mü bərabərdir. P-ni aşağıda, sürtünmə qüvvəsində yuxarıda yaza bilərik. İndi deyir ki, hansı nöqtəyə sürtünmə qüvvəsinin ən kiçik qiyməti, sürtünmə əmsalının ən kiçik qiyməti. Sürtünmə əmsalının kiçik olması üçün sürtünmə qüvvəsinin kiçik olması lazımdır. Buradakı çəkinin isə böyük olması lazımdır. Sürtünmə qüvvəsinin kiçik olduğu çəkinin böyük olduğu nöqtə də 3 nöqtəsidir. Yəni sualımızın cavabı C variantı olmalıdır. Üfüqi səth üzərində düz xəttlə bərabər sürətlə hərəkət edən cismə neçə qüvvə təsir edir? Bərabər sürətlə hərəkət edən cismə deyir ki, neçə dənə qüvvə təsir edirmiş. Deməli, düz xəttlə bərabər sürətlə hərəkət edirsə, buna təsir edən dartı qüvvəsi ilə sürtünmə qüvvəsi bir-birini tarazlaşdırmalıdır. Bu cismə sağ tərəfə doğru dartı qüvvəsi təsir göstərir. Sol tərəfə doğru isə, belə deyək ki, sürüşmə-sürtünmə qüvvəsi təsir göstərir. Daha sonra bu cismə aşağı doğru ağırlıq qüvvəsi təsir göstərir. Bundan başqa da bu cismə dayağın reaksiya qüvvəsi təsir göstərir. Yəni gördüyümüz kimi sağ tərəfə dartı qüvvəsi, sol tərəfə doğru sürtünmə qüvvəsi, aşağı doğru ağırlıq qüvvəsi, yuxarı doğru da dayağın reaksiya qüvvəsi, yəni nəticədə 4 dənə qüvvə təsir göstərmiş olur və beləliklə sualımızın cavabı C variantıdır deyə bilərik. Sürtünmə qüvvəsinin modulunun təzyiq qüvvəsinin modulundan asılılıq qrafiki verilmişdir. B nöqtəsinə uyğun təzyiq qüvvəsinin modulunu hesablayın. Burada düstura ehtiyacımız yoxdur. Yəni düsturdan da istifadə edə bilərik, amma qrafikdə düz asılı olduğunu gördüyümüz üçün düstursuz da həll edə bilərik. Burada deməli 2-yə uyğun gələn 1-dirsə, yəni 1, 2, 2 dəfə böyükdürsə, o zaman 4-ə uyğun gələndə avtomatik 8 olmalıdır. Yəni 4-dən 2 dəfə böyük 8 olmalıdır və sualımızın cavabı C variantıdır deyə bilərik. 10-cu sualda kütləsi 4 kiloqram olan cisim 40 Newton dartı qüvvəsinin təsiri ilə 2 metr bölü saniyə kvadratı təcili hərəkət edirsə, sürtünmə qüvvəsinin qiymətini hesablayın. Birinci növbədə MA-nı tapaq. MA bərabərdir. Kütləsi 4 təcili 2 vurduq bir-birinə oldu 8 Newton. İndi dartı qüvvəsi sağ tərəfə doğru 40 Newtondur. Dartı qüvvəsi 40 Newtondursa sağ tərəfə doğru, sürtünmə qüvvəsi sol tərəfə doğru yönəlməlidir və 32 Newton olmalıdır ki, əvəzləyici qüvvə 8 Newton olsun.
Deməli, sürtünmə qüvvəsi 32 Ndir və sualımızın cavabı Y variantıdır, deyə bilərik. 11-ci sualda. Kütləsi M olan cismin bağlandığı ipdə yaranan gərilmə qüvvəsi hansı ifadə ilə təyin olunur? Sürtünməni nəzərə almayın, deyir. Bu cismə aşağı doğru ağırlıq qüvvəsi, yəni MC qüvvəsi təsir göstərir. Paralel olan qüvvə, mayil müstəviyə paralel olan qüvvə isə MC sinus alfadır. Deməli, bu MC sinus alfa ilə bu T gərilmə qüvvələri bir-birinə bərabər olmalıdır ki, bu cisim burada tarazlıqda qalsın. Yəni, biz T bərabərdir MC sinus alfa deyə bilərik. Yəni, sualımızın cavabı B variantı olacaq deyirik. Mayil müstəvi üzrə sürüşən 20 kg kütləli cismə təsir edən sürtünmə qüvvəsinin qiymətini hesablayın. Sürüşən deyirsə, söhbət sürüşmə sürtünmə qüvvəsindən gedir. Sürüşmə sürtünmə qüvvəsini də mü mj kosinus alfa düsturu ilə müəyyən edirlər. Buradan sürtünmə qüvvəsi bərabərdir. Sürtünmə əmsalının qiymətinin 0,5, kütlənin 20, sərbəst düşmə təcilinin 10, kosinus alfanın isə 0,8 olduğunu görürük. Bütün bunları bir-birinə vuraq. 0,5-i 20-yə vurduğumuz zaman 10 olur, 10-u da 0,8-ə vurduğumuz zaman 8 olur. Nəticədə buradan 10-u 8-ə vurduğumuz zaman sürtünmə qüvvəsinin qiymətinin 80 Newtona bərabər olduğunu görürük. Yəni, sualımızın cavabı A variantı olmalıdır deyirik. Və 13-cü sualla davam edirik. Şəkildəki kimi sabit FD qüvvəsinin təsiri ilə hərəkət edən tercik AB səthindən BC səthinə keçən zaman səthlə arasındakı sürtünmə qüvvəsi və sürtünmə əmsalı necə dəyişər? İlk növbədə deməliyik ki, sürtünmə əmsalı buradakı bucaqdan, yəni alfa bucağından asılı deyildir. Ona görə də sürtünmə əmsalı dəyişməz. Sürtünmə əmsalı demişdi ki, səthlərin hazırlandığı material növündən, yəni səthlərin hamarlıq dərəcəsindən asılıdır. Ona görə sürtünmə əmsalı dəyişməz olaraq qalmalıdır. Bəs sürtünmə qüvvəsi necə dəyişər? Sürtünmə qüvvəsi tutalım ki, burada μmc kosinus alfa düsturu ilə müəyyən olunurdu. μmc kosinus alfa. Buradan üfüqi səthə keçdiyimiz zaman olacaqdır sürtünmə qüvvəsi μmc. Və bu kosinus alfa həmişə bildiyimiz kimi birdən kiçik bir qiymət alır. Yəni 0,7, 0,8, 0,6 və s. Məsələn, tutalım ki, kosinus alfa 0,8 alır. Onda bura nə olur? 0,8 μmc. Amma üfüqi səthdə olduğu zaman elə μmc-nin özüdür. Yəni, 0,8 μmc-dən μmc-yə gəlmiş oldu. Yəni, biz buradan görürük ki, sürtünmə qüvvəsi artmalıdır. Nəticədə deyərik ki, sürtünmə əmsalı dəyişməz, amma sürtünmə qüvvəsi artar. Nəticədə sualımızın cavabı A variantı olmuş olar. 14-cü sualda, yalnız sürtünmə qüvvəsinin təsiri altında hərəkət edən cismin sürətinin proyeksiyasının zamandan asılı qrafiki verilmişdir. Sürüşmə sürtünmə əmsalını hesablayın. Birinci növbədə təcili hesablayaq. A bərabərdir delta V bölü delta T. Bax, təcili modulunu hesablayırıq, gözəl insanlar. Burada yəni mənfini mən nəzərə almayacağım. Əslində, mənfi 5 olmalıdır, çünki ondan 0-a dəyişir. Amma burada elə müsbət götürüb, yəni 12-yə bölüb 5 də götürə bilərik burada təcili modulu üçün. Təcili modulu 5 metr bölü saniyə kvadratdır. Biz buradan sürtünmə əmsalını hesablaya bilərik. Yazıram A bərabərdir, mü vurulsun J. Buradan mü bərabərdir, A bölünsün, J olmalıdır. Təcilin qiymətinin 5 metr bölü saniyə kvadratı, sərbəst düşmə təcilinin isə 10 metr bölü saniyə kvadratı olduğunu yazaraq, sürtünmə əmsalının 0,5-ə bərabər olduğunu deyə bilərik. Hərəkət edən tercihin üzərinə 500 qram kütləli yük qoyduqda sürüşmə sürtünmə qüvvəsi 6 dəfə artır. Tercihin kütləsini hesablayın. Sürüşmə sürtünmə qüvvəsi bildiyimiz kimi μmc düsturu ilə hesablanır. Tutalım ki, birinci halda μmc olsun. Yəni, bunun ağırlığı m qədər olanda burada μmc qədər sürtünmə qüvvəsi olsun. Üzərinə 500 qram kütləli yük qoyanda 500 qram kütləli yükdə 0,5 deməkdir. Nəyəsə, bunu çevirməsək də olar. Yazıram, μ vurulsun. Üzərinə 500 qram yük qoyduqda m üstə gəlinsin 500 oldu. Vurulsun j bərabərdir. Deyir ki, 6 dəfə artır. O zaman bu μmc-nin 6 qatına bərabər olur. Yəni, 6 μmc olurmuş. 6 dəfə artır, deyir axı. İndi burada ixtisarlarımızı aparaq. Buradakı μ ilə, buradakı μ, buradakı j ilə, buradakı j-ni apardım. Yazıram, m üstə gəlinsin 500 bərabərdir 6m. Buradan
500 bərabərdir. 6M-dən M-i çıxıram, qalır 5M. Buradan M-i tapsaq, M bərabərdir 100 qram olur. Yəni buradakı M kütləli tercihin kütləsi 100 qrama bərabərmiş deyə bilərik. 16-cı sualda. Cisim mayil müstəvinin üzərində aşağıya doğru bərabər sürətli hərəkət edir. Sürtünmə əmsalını hesablayın. Bərabər sürətli hərəkət edirsə, buradakı sürtünmə əmsalını, yəni μ-ni hesablamaq üçün buradakı bucağın tangensini hesablamaq kifayətdir. Tangens dediyimizdə qarşı katetin, yəni buradakı alfa bucağının qarşısında olan katet x-dir. Qarşı katetin bitişik katetə nisbətinə bərabərdir. Yəni x-in 2x-ə nisbətinə bərabərdir. Buradan x-lər ixtisar gedəndən sonra sürtünmə əmsalı üçün 1/2 alırıq. 1/2 də 0,5 deməkdir. Avtomobil S tormoz yolunun V0 başlanğıc sürətindən asılılıq diaqramında hansı nöqtə tormozlayıcı qüvvənin ən böyük qiymətinə uyğundur deyir bizə. Tormoz yolu üçün V0-ın kvadratı bölünsün 2A yazırıq. Mən buradan A-nı tapmaq istəsəm, A bərabərdir. V0-ın kvadratı bölünsün 2S yaza bilərəm. İndi təcilin qiyməti harda böyükdürsə, orada deyək ki, qüvvənin qiyməti böyük olar. Çünki tormozlayıcı qüvvə F bərabərdir MA düşünsək, təcil harda böyük olsa, orada qüvvə böyük olar. İndi təcilin böyük olduğu yeri axtarırıq. Təcilin də böyük olması üçün buradakı V0 böyük olmalıdır. Amma S nə olmalıdır, kiçik olmalıdır. Deməli, kəsrin surəti böyük olmalıdır. Təcilin böyük olması üçün burada V0 böyük olmalıdır. Amma S kiçik olmalıdır. V0-ın böyük, S-in isə kiçik olduğu nöqtə də burada 3 nöqtəsidir. 3 nöqtəsində baxıram ki, V0 daha böyükdür, S isə daha kiçikdir. Yəni, sualımızın cavabı 3, C variantı olmalıdır deyirik. Və 18-ci sualla davam edirik. Mayil müstəvi üzərindəki cisimlər sabit sürətlə aşağıya doğru hərəkət edir. Sürtünmə əmsalları arasında hansı münasibət doğrudur? Bayaq da dediyimiz kimi, burada sürtünmə əmsalını hesablamaq üçün buradakı bucağın tangensini hesablamaq kifayətdir. Yəni, mü bərabərdir, tangens alfadır. Birincidəki bucaq da alfa qədər, ikincidəki bucaq da alfa qədər, üçüncüdəki bucaq da alfa qədər. Hər biri alfaya bərabər olduğuna dolayı, buradakı mülər, yəni sürtünmə əmsalları bir-birinə bərabərdir. Yəni, μ1 bərabərdir, μ2, o da bərabərdir, μ3-dür. Və nəticədə 18-ci sualımızın cavabı C variantı olmalıdır, deyirik. Və 19-cu sualda davam edirik. Kütləsi 8 kg olan cisim aşağı doğru 3 metr bölü saniyə kvadratı təcillə hərəkət edir. Cismə təsir edən sürtünmə qüvvəsini hesablayın, deyir bizə. İndi bu cismə hansı qüvvələr təsir göstərir? Bu cismə ilk növbədə hərəkətinin əksi istiqamətində belə deyək ki, sürüşmə sürtünmə qüvvəsi təsir göstərir hərəkətinin əksi istiqamətində. Yəni, cisim aşağı doğru sürüşürsə, buna hərəkətinin əksi istiqamətində sürüşmə sürtünmə qüvvəsi təsir göstərir. Sonra bu istiqamətdə isə MJ sinus alfa təsir göstərir. Yəni, biz təcili tapmaq üçün A bərabərdir. Yaza bilərik, əvəzləyici qüvvə bölünsün kütlə. Dedik ki, aşağı doğru MJ sinus alfa təsir göstərir. Yuxarı doğru isə, yəni hərəkətin əksi istiqamətində isə sürüşmə sürtünmə qüvvəsi, yəni μmj kosinus alfa təsir göstərir. Kəsrin məxrəcində də bir dənə kütlə var, bərabərdir. Buradakı m-i mötərizə xaricinə çıxarsaq, məxrəcdəki m-dən ixtisar gedəcək. Nəticədə geriyə nə qalacaq? J-ni də mötərizə xaricinə çıxardaq, geriyə qalacaq sinus alfa çıxılsın μ kosinus alfa. Bizə deyir ki, cismə təsir edən sürtünmə qüvvəsini tapın. Yəni, əslində, buradan heç təcili falan tapmamıza gərək yox idi. MA bərabərdir, yəni əvəzləyici qüvvə 3 vurulsun 8-dən dolayı, əvəzləyici qüvvənin qiyməti 24 newtondur. MJ sinus alfanı tapsaq, 8, J-nin qiymətini burada 10 verməli idi. 8-i 10-a vurduq, 80, MJ sinus alfa olduğu üçün 80-i də 2-də 1-ə vurarıq, olar 40 newton. Yəni, bu tərəfə doğru təsir edən MJ sinus alfa 40 newtondur. 40 newton bu tərəfə varsa və əvəzləyici qüvvə 24 newtondursa, o zaman sürtünmə qüvvəsi 16 newtona bərabərdir, deyə bilərik. Yəni, 40-dan 24-ü çıxarıq və 16 newtonu alarıq sualımızın cavabını. 20-ci sualda, eyni materialdan hazırlanmış cisimləri eyni üfüqi səth üzərində hərəkət etdirilərkən onlara təsir edən sürüşmə sürtünmə qüvvələrini müqayisə edin. Sürüşmə sürtünmə qüvvəsi sürtünmə əmsalı, kütlə və sərbəst düşmə təcilindən asılıdır.
Buradan görürük ki, sürüşmə sürtünmə qüvvəsi kütlədən düz mütənasib asılıdır. Yəni, kütlə nə qədər böyük olarsa, sürtünmə qüvvəsi də bir o qədər böyükdür. Kütlə ən böyük üçüncüdədir, sonra ikincidə, sonra isə birincidə. Eyni şəkildə sürtünmə qüvvələri üçün də deyə bilərik ki, ən böyük sürtünmə qüvvəsi 3-dədir, sonra 2-dədir, sonra isə 1-dədir. Yəni, sualımızın cavabı buradan A variantı olmalıdır deyirik. Və 21-ci sualla davam edirik. Sürtünmə misalı μ. Meyl bucağı alfa olan mayl müstəvi üzərində M kütləli cisim F-də dartı qüvvəsinin təsiri ilə bərabər təcillə qaldırılır. Newtonun ikinci qanunun riyazi ifadəsi hansıdır? Deməli, cisim bərabər təcillə F dartı qüvvəsinin təsiri ilə qaldırılırmış. Bura F dartı qüvvəsi təsir göstərir. İndi buna bildiyimiz kimi bu tərəfə aşağı doğru MJ sinus alfa təsir göstərir. Bir də eyni zamanda hərəkətin əks istiqamətində buna sürüşmə sürtünmə qüvvəsi təsir göstərir ki, bu da μ mj kosinus alfadır. Bizə deyir ki, Newtonun ikinci qanunun riyazi ifadəsi hansıdır? Deməli, yaza bilərik ki, ma bərabərdir, yəni əvəzləyici qüvvə bərabərdir. Dartı qüvvəsi çıxılsın hərəkətin əks istiqamətində yönələn bu qüvvələr, yəni mj sinus alfa və μ mj kosinus alfa qüvvələri. Buradan artıq mörtərzəni açandan sonra, bax, mörtərzəni açdığımız zaman burada mənfi, buradakı müsbətə vurulur və nəticədə bura mənfi olur. Yəni, belə bir şey almış oluruq. F dartı çıxılsın mj sinus alfa, çıxılsın mj kosinus alfa. Yəni, 21-ci sualımızın cavabı buradan D variantı olmalıdır deyirik. Və 22-ci sualla davam edirik. Üfüqi müstəvidə hərəkət edən cisim hansı təcili alar deyir. İndi birinci növbədə buna bu tərəfə doğru dartı qüvvəsi təsir göstərir. Burada F qüvvəsini qollara ayırsaq, bunlardan biri olacaqdır bu istiqamətdə F sinus alfa, biri də olacaqdır sağ tərəfə doğru yönələn F kosinus alfa. Yəni F qüvvəsini proyeksiyaladıq. FY olur F sinus alfa, FX də olur F kosinus alfa. Okey, bunları tapdıq. İndi sürtünmə misalını mü verir bizə. Biz buradan sürtünmə qüvvəsini tapmaq istəsək, sürtünmə qüvvəsi bərabərdir μ vurulsun m. Yəni, μ vurulsun. İndi aşağı doğru mj var da, düzdürmü? İndi dayğın reaksiya qüvvəsini tapmaq istəsək, ikisi də aşağı doğru yönəldiyi üçün dayğın reaksiya qüvvəsi bu ikisinin toplamına bərabərdir. Yəni, mj üstə gəlinsin f sinus alfaya bərabərdir. Yəni, ikisi də aşağı doğru yönəldiyi üçün dayğın reaksiya qüvvəsi bu ikisinin toplamıdır. Bu sürtünmə qüvvəsidir. İndi biz buradan təcili tapmaq istəyirik. Təcili tapmaq üçün əvəzləyici qüvvəni kütləyə bölməyimiz lazımdır. Əvəzləyici qüvvəni tapmaq üçün, bax, sağ tərəfə doğru yönələn qüvvələr dartı qüvvəsidir, bir də F kosinus alfadır. Deməli, bu ikisi sağ tərəfə doğru yönəldiyi üçün bu ikisini toplayıram. Dartı üstə gəlinsin F kosinus alfa, eyni istiqamətdə yönəldiklərindən dolayı. Sonra bir də hərəkətin əksinə yönələn sürtünmə qüvvəsi var, bir də məxrəcdə kütlə var. Deməli, buradan təcil bərabərdir. Dartı üstə gəlinsin F kosinus alfa, çıxılsın hərəkətin əksinə yönələn sürtünmə qüvvəsi, yəni μ vurulsun mj üstə gəlinsin F sinus alfa, yəni burada yazdığımız ifadə bölünsün kütlə. Yəni, buradan sualımızın cavabı A variantı olmalıdır deyirik. Və 23-cü sualla davam edirik. Üfüqi müstəvidə sükunət halından hərəkətə başlayan 4 kg kütləli cismin koordinatının zamandan asılılıq qrafiki verilmişdir. Cismə 20 N dartı qüvvəsi təsir edir. Sürtünmə qüvvəsini hesablayın deyir bizə. Sükunət halından hərəkətə başladığı üçün yer dəyişməsinə S bərabərdir AT kvadratı bölünsün 2 yaza bilərəm. Və biz buradan A-nı hesablaya bilərik, yəni təcili hesablaya bilərik. Buradan A bərabərdir 2S bölünsün T-nin kvadratı yazacağıq. A bərabərdir 2 vurulsun. Yer dəyişmənin qiyməti 6, T-nin qiyməti 2-dir, kvadratı oldu 4. 6, 2-nin 12, 12-ni 4-ə bölərik və təcilin qiymətinin buradan 3 metr bölü saniyə kvadratı olmuş olduğunu görürük. İndi cisim bərabər yeniləşən hərəkət edir. Bax, qrafikdən baxırıq ki, cisim bərabər yeniləşən hərəkət edir. Bərabər yeniləşən hərəkətdə əvəzləyici qüvvəni tapmaq üçün dartı qüvvəsindən sürtünmə qüvvəsinə çıxmağımız lazımdır. Gəlin buradan MA-nı hesablayaq. Kütlənin qiyməti 4, təcilin qiyməti 3. Nəticədə bunları bir-birinə vurduq və MA 12 oldu. Dartı qüvvəsinin bizə 20 N olduğunu verir. Bura yazıram 20. Çıxılsın bizə sürtünmə qüvvəsi lazımdır. İndi 20-dən neçəni çıxaq ki, 12 olsun. Nəticədə buradan sürtünmə qüvvəsi 8 N-a bərabər olacaq və sualımızın cavabı D variantı olacaq deyirik. Sabit FT qüvvəsinin təsiri altında hərəkət edən cismin sürətinin modulunun zamandan asılı qrafiki verilmişdir.
1-2-3 aralıqlarında cismə təsir edən sürtünmə qüvvələrinin modulları arasında hansı münasibət doğrudur? Birinci hissədə cisim yeyinləşirmiş. Deməli, sürtünmə qüvvəsi biraz azdır ki, bu cisim sürətlənə bilir. Sonra bərabər sürətlə hərəkət edir. Deməli, ikinci hissədə sürtünmə qüvvəsindən dartı qüvvəsi bir-birinə bərabərdir. Məsələn, belə deyim, birinci hissədə ümumiyyətlə dartı qüvvəsinin qiyməti, tutalım ki, bu cisimdir. Bu cismə təsir edən dartı qüvvəsi, məsələn, 10 Newton olsun. Birinci hissədə cisim yeyinləşir də, düzdürmü? Bax, qrafik yuxarı doğru qalxır, yeyinləşir. Deməli, bu hissədəki sürtünmə qüvvəsinə mən 8 deyə bilərəm. Yəni, birinci hissədə sürtünmə qüvvəsi 8. İkinci hissədə cisim bərabər sürətlə hərəkət edir. Yəni, ikinci hissədə artıq dart ilə sürtünmə bir-birinə bərabər oldu. Yəni, dartı 10 dursa, sürtünmə də 10 olmalıdır ki, bu bərabər sürətlə hərəkət etsin. Üçüncü hissədə isə yavaşan hərəkət edir. Yəni, dartı 10 olduğu halda sürtünmə artıq bundan böyükdür ki, bu cisim yavaşan hərəkət edir. Yəni, sürtünmə 12 Newtondur deyə bilərik. Burada artıq sürtünmə qüvvəsi dartı qüvvəsindən daha böyük olacaqdır. Və nəticədə belə bir nəticə çıxır ki, sürtünmə qüvvəsi ən böyük üçüncüdədir, sonra ikincidə, sonra isə birincidə. 3-2-1 şəklində sıralanacaq və sualımızın cavabı D variantı olacaqdır. Davam edirik 25-ci sualla. Hər birinin kütləsi 1 kilogram olan 3 kub şəkildəki kimi qoyulmuşdur. Bütün kublar arasındakı sürtünmə məmsalı 0,4 olarsa, ortadakı kubu çıxarmaq üçün nə qədər minimal qüvvə tətbiq etmək lazımdır? Ortadakı kubdur. Bu, ortadakı kubdur. Buradan bir dənə F qüvvəsi tətbiq olunur. İndi ortadakı kub yuxarıdakı kubdan sürtünməyə məruz qalır. Yəni, bu hissədə sürtünməyə məruz qalır. Bir də ki, bu hissədə sürtünməyə məruz qalır. Bu hissədə sürtünmə üzərində bir dənə M kütləsi olduğu üçün burada yaza bilərəm mü, M, J. Bir də bu hissədə sürtünməyə məruz qalırsa, üzərində baxın, 2 dənə M var. Yəni, biz bu hissədəki sürtünməni tapmaq istəyiriksə, baxıram ki, bax, bu hissədə üzərində 2 dənə M var. O zaman buradakı sürtünmə qüvvəsinə mü, M, J yox, 2 mü, M, J yaza bilərəm. Bax, bu hissədəki sürtünmə qüvvəsinə də 2 mü, M, J yazıram. Müəmcə bura, 2 müəmcə də bura. Bu F o zaman toplamı 3 müəmcəyə bərabər olmuş oldu. Bərabərdir. 3 vurulsun. Sürtünmə məmsalının qiyməti 0,4. Kütlənin qiyməti 1. Sərbəst düşmə təcili 10. 0,4-ü 10-a vuranda 4. 4-ü də 3-ə vuranda olur 12 Newton. Yəni, buradakı F qüvvəsinin minimal qiyməti 12 Newtona bərabər olmalıymış. Yəni, 25-ci sualımızın cavabı Y variantıdır deyə bilərik. Davam edirik 26-cı sualda. Şaquli istiqamətdə aşağıya doğru hərəkət edən liftin sürətinin modulunun zamandan asılı qrafiki verilmişdir. Liftin döşəməsində sürüşən 6 kilogram kütləli cismə təsir edən sürtünmə qüvvəsini hesablayın. Aşağıya doğru hərəkət edir və yavaşayan hərəkət etdiyini görürük. Aşağıya doğru yavaşan hərəkətdə təzyiq qüvvəsini hesablamaq üçün M, J üstəgəlsin A düsturundan istifadə edə bilərik. Bax, aşağıya yeyinləşən olsaydı çıxılsın olacaqdı, amma aşağı yavaşlandırsa MJ üstəgəlsin A düsturundan istifadə olunur. Bərabərdir. Kütlənin qiyməti 6. Sərbəst düşmə təcili 10. Təcilin qiymətini isə buradan 12-ni 3-ə bölürük və 4 tapırıq. Bərabərdir. 10-un üzərinə 4 gəldik. 14. 14-ü də 6-ya vuranda yəqin ki 84 Newton olur. Hə, buradan artıq biz sürtünmə qüvvəsini hesablaya bilərik. Sürtünmə qüvvəsi, mü vurulsun, təzyiq qüvvəsi. Sürtünmə əmsalının qiyməti 0,1, təzyiq qüvvəsi 84, vurduq bir-birinə, buradan sürtünmə qüvvəsinin 8,4 Newtona bərabər olmuş olduğunu görürük. 27-ci sualda 200 kilogram kütləli cisim sürtünmə əmsalı 0,5 olan üfüqi yolda hərəkət edir. Cismin sürətinin proyeksiyasının zamandan asılı qrafiki şəkildəki kimi olarsa, dartı qüvvəsini hesablayın. Deməli, bu cisim bərabər yeyinləşən hərəkət etdiyini görürük. 4-dən 16-ya gedir, bərabər yeyinləşən hərəkət edir. O zaman biz buradan əvəzləyici qüvvə üçün yaza bilərik ki, MA bərabərdir, dartı qüvvəsi çıxılsın, sürtünmə qüvvəsi. Çünki yeyinləşən hərəkətdə dartı sürtünmədən böyükdür. Hə, indi biz buradan kütlənin qiymətinin 200 olduğunu zaten görürük. Təcili tapsaq 16-dan 4-ü çıxarıq 12, 12-ni də 6-ya bölərik və təcilin qiyməti buradan 2-yə bərabər olmuş olar. MA, yəni 200 vurulsun 2, bura oldu 400. Bərabərdir. Dartı qüvvəsi çıxılsın. Sürtünmənin yerinə də müəmcə yaza bilərəm. Müəmcə. Bərabərdir. Sürtünmə əmsalının qiyməti 0,5, kütlənin qiyməti 200, J-nin qiyməti də 10. Hamısını bir-birinə vuranda 1000 Newton alırıq sürtünmə qüvvəsinin qiymətini. O zaman burada yazıram 1000. O zaman dartı qüvvəsini tapmaq üçün 400-ün üzərinə 1000 gəlməliyik və bu da dartı qüvvəsi buradan 1400 Newton olmalıdır.
1400 Newton demək də 1,4 kilo Newton deməkdir. Yəni sualımızın cavabı A variantı olmalıdır. 28-ci sualda. Müxtəlif üfüqi səthlərdə eyni başlanğıc sürətlə hərəkət edən cismin tormoz yolunun sürtünmə əmsalından asılıq qrafiki verilmişdir. Cismin başlanğıc sürətini və iki nöqtəsinə uyğun gələn sürtünmə əmsalını hesablayın. 8-ə uyğun gələn 0,1-dir. Tərs asılı olduğunu görürük. İndi 8-dən 4-ə gəlib. Bax, tərs mütənasib asılılıqda diqqətli olun. 8-dən 4-ə gəlib. Necə dəyişib? 2 dəfə azalıb. Bura əgər 2 dəfə azalıbsa, bura 2 dəfə artmalıdır. Yəni 0,1-dən 2 dəfə artıb 0,2-yə gəlməlidir. Yəni buradan sürtünmə əmsalının qiymətinin 0,2 olduğunu görürük. Tamam, sürtünmə əmsalı 0,2-dir də. Biz buradan V0-ı necə tapaq? S bərabərdir. V0-ın kvadratı bölünsün 2A yazırdıq. Bərabərdir V0-ın kvadratı bölünsün 2 müc yazırdıq. İndi buradan V0-ın kvadratı bərabərdir. Bunları bir-birinə vurarıq. Yəni 2 müc S olar. Buradan V0 bərabərdir. Kök altında kvadrat olduğundan dolayı kök altına alırıq və 2 müc S olur. Bərabərdir. Kök altında 2 vurulsun. Mü-nin qiymətinin 2 nöqtəsinə uyğun gələn sürtünmə əmsalını və V0. Hə, 2 vurulsun. Mü-nin qiyməti 0,2, J-nin qiyməti 10, S-in qiyməti də, bax, 0,2-yə uyğun S-in qiymətinin də 4 olduğunu görürəm. Burada yazıram 4. Bərabərdir. 0,2-ni 10-a vurduq, 2 oldu. 2-ni 2-yə vurdum, 4 oldu. 4-ü 4-ə vurdum, 16 oldu. Kök altında 16-dan da 4 çıxar. Yəni, buradan başlanan sürət 4-ə bərabərmiş. Başlanğıc sürət 4, sürtünmə əmsalı 0,2, nəticədə 28-ci sualımızın cavabı C variantı olmuş, olur. Və davam edirik 29-cu sualla. M bərabərdir 30 kg kütləli cisim, 0,2 metr bölü saniyə kvadratı təcillə, düzxətli bərabər təcillə hərəkət edir. F1 bərabərdir 200 newton, F2 bərabərdir 100 newton olarsa, sürtünmə qüvvəsini hesablayın. Birinci növbədə əvəzləyici qüvvəni hesablayaq. Əvəzləyici qüvvə bərabərdir, kütlə vurulsun, təcil bərabərdir. Kütlənin qiyməti 30, təcilin qiyməti 0,2. Vurduq bir-birinə, buradan əvəzləyici qüvvə 6 newton olmuş oldu. İndi əvəzləyici qüvvə 6 newton, tamam. F1-i bu tərəfə 200 verir, F2-ni bu tərəfə 100 verir. 6 alınması üçün, deməli, bu tərəfdə 94 olmalıdır. Çünki 194 bu tərəf olmalıdır, 200 bu tərəf olmalıdır ki, əvəzləyici qüvvə 6 olsun. Yəni, buradan sürtünmə qüvvəsinin 94 newtona bərabər olduğunu görürük. Düzxətli hərəkət edən cismin yer dəyişməsinin proyeksiyasının zamandan asılıq qrafiki verilmişdir. Cisimlə səth arasındakı sürtünmə əmsalını hesablayın. Bu cismin düzxətli bərabər sürətlə hərəkət etdiyini qrafikdən görürük. Cisim düzxətli bərabər sürətlə hərəkət edirsə, o zaman dartı qüvvəsi və sürtünmə qüvvəsi bir-birinə bərabər olmalıdır. Dartı qüvvəsi 16 newtondursa, o zaman buradan sürtünmə qüvvəsinin də 16 newtona bərabər olduğunu görərik. Sürtünmə qüvvəsi üçün düsturumuz μmg-dir. μmg bərabərdir F sürtünmə. Buradan sürtünmə əmsalını tapmaq istəsək, sürtünmə əmsalı bərabərdir sürtünmə qüvvəsi bölünsün mg bərabərdir. Sürtünmə qüvvəsinin qiymətinin 16 newton olmuş olduğunu gördük. Kütlənin qiyməti 8-dir. Sərbəst düşmə təcili 10-dur. Bərabərdir. 16 ilə 8-i ixtisar elədik, yuxarıda qaldı 2. 2-ni də 10-a böləndə sürtünmə əmsalının qiymətinin 0,2 olduğunu görmüş oluruq. Növbəti sualda. Şəkildəki kimi hərəkət edən tercihin üzərinə kütləsi tercihin kütləsinə bərabər olan yük qoyub təsir edən qüvvəni də 2 dəfə artırdıqdan sonra tercihlə stol arasındakı sürtünmə qüvvəsi və sürtünmə əmsalı necə dəyişər? Sürtünmə əmsalı səthin kələkötürlüyündən, səthin hamarlıq dərəcəsindən, yəni ümumiyyətlə səthin materialından asılıdır. Səthlərdən asılıdırsa, materialdan asılıdırsa və burada səthi dəyişmiriksə, o zaman sürtünmə əmsalı, yəni mü dəyişməz. Yəni belə deyək, səthləri, stolu və tercihi buradan dəyişmiriksə, o zaman sürtünmə əmsalı da dəyişməməlidir bu ilk növbədə. Daha sonra deyir ki, sürtünmə qüvvəsi necə dəyişər? Sürtünmə qüvvəsi üçün deyir, sürtünmə bərabərdir, mü vurulsun, m vurulsun, j yazırıq da, düzdürmü? İndi mü dəyişmədi, kütləsi isə məsələn m qədər idi, üzərinə deyir ki, üzərinə kütləsi, tercihin kütləsinə bərabər olan yük qoyduq. Yəni, üzərinə bir dənə də m qoyduq. M idi, üzərinə də m qoyduq, oldu 2m, toplamı 2m oldu. Yəni, kütlə 2 dəfə artdı. Kütlə 2 dəfə artırsa, sürtünmə qüvvəsi də 2 dəfə artmalıdır. Sürtünmə əmsalı dəyişməz, sürtünmə qüvvəsi 2 dəfə artar. Bax, sürtünmə qüvvəsi 2 dəfə artdı, sürtünmə əmsalı isə dəyişmədi. Yəni, 2 dəfə artar, dəyişməz və sualımızın cavabı B variantı olmuş olar.
Uyğunluğu müəyyən edin deyir. Cisim mail müstəvi üzrə bərabər sürətlə sürüşür. Ağırlıq qüvvəsi aşağı doğrudur. Cismin hərəkət istiqaməti bu tərəfə doğrudur. Bax, aralarındakı bucaq iti bucaqdır. Bucaq əgər iti bucaqdırsa, sürət ilə qüvvə arasındakı bucaq iti bucaqdırsa, o zaman bu müsbət iş görür. Yəni, birinci növbədə ağırlıq qüvvəsi müsbət iş görür deyə bilərik, 1-ə yazdıq B variantı. Sonra, ikinci də. Sürtünmə qüvvəsi. Sürtünmə qüvvəsi hərəkətin əks istiqamətindədir. Yəni, cisim bu tərəfə doğru gedirsə, aşağı doğru hərəkət edirsə, sürtünmə qüvvəsi hərəkətin əksinədir və hərəkətlə əks istiqamətdə yönəldiyi üçün mənfi iş görür deyə bilərik. 2-yə yazdıq A variantı. 3-də. Dayağın reaksiya qüvvəsi. Dayağın reaksiya qüvvəsi səthə perpendikulyar istiqamətdə yönəlir. Yəni AB səthinə perpendikulyardır. AB səthinə perpendikulyardır. Yəni bura yaza bilərəm D variantı. Eyni zamanda iş görmür, perpendikulyar olduğundan dolayı gördüyü iş sıfıra bərabərdir. Buraya C-ni də əlavə edə bilərəm. Bir dənə də burada ağırlıq qüvvəsi isə AC səthinə perpendikulyar idi. Bu ağırlıq qüvvəsi üçün də bura yeni yaza bilərəm. Yəni 1 BY, 2 A, 3-də də CD variantları olacaqdır deyirik. Və 33-cü sualla davam edirik. Üfüqi müstəvidə hərəkət edən cismin sürətinin modulunun zamandan asılılıq qrafiki verilmişdir. OB, BC və SK hissələrində. Birincisi millət, bu hissədə cisim bərabər yeniləşən hərəkət edir. Bərabər yeniləşən hərəkət edirsə, dartı qüvvəsi sürtünmə qüvvəsindən böyükdür deyə bilərik. Yəni, 1-ə B variantını yaza bilərəm. Eyni zamanda yeniləşən hərəkət etdiyi üçün təcil vektoru dartı qüvvəsi istiqamətində yönəlir, yəni buna D-ni də əlavə edə bilərəm. İkincisi, BC hissəsində bərabər sürətli hərəkət etdiyini görürük. Bərabər sürətli hərəkət edirsə, dartı qüvvəsi sürtünmə qüvvəsinə bərabər olmalıdır. Yəni 2-yə A variantını yaza bilərəm. Keçirəm 3-ə. 3-cü hissədə yavaşlayan hərəkət edir. Yavaşlayan hərəkət edirsə, dartı qüvvəsi sürtünmə qüvvəsindən kiçikdir. Və əgər yavaşlayan hərəkət edirsə, o zaman təcil vektoru, yəni əvəzləyici qüvvə sürtünmənin istiqamətində yönəlməlidir deyə bilərik. 34-cü sualda. Verilmiş kütləli cisim üfüqi səth üzrə sabit dartı və sürtünmə qüvvələrinin təsiri ilə düzxətli hərəkət edir. Birincisi, sürtünmə qüvvəsi böyük olarsa, sürtünmə qüvvəsi böyük olarsa cisim bərabər yavaşlayan hərəkət edir. Bərabər yavaşlayanın da burada A-da verib, bir də baxıram B-də verib. A-da və B-də yavaşlayan olduğu üçün B-də amma burada istiqaməti x oxunun əksinədir, ona görə bunu götürə bilmirik. Deməli cisim x oxu istiqamətində yavaşlayan hərəkət etdiyi üçün V0T çıxılsın AT kvadratını götürməliyik. Yəni 1-ə yazdıq A variantı. 2-də dartı ilə sürtünmə bir-birinə bərabərdirsə, o zaman cisim bərabər sürətli hərəkət etməlidir. Bərabər sürətli hərəkət də bax burada Y variantında verilmişdir. 3-də dartı sürtünmədən böyükdürsə, bu X oxu istiqamətində yeniləşən hərəkət edəcək. X oxu istiqamətində yeniləşən də burada C variantında verilmişdir deyirik. Və növbəti sualla davam edirik. Üfüqi müstəvidə hərəkət edən cismə təsir edən dartı və sürtünmə qüvvələri arasında münasibətlər verilmişdir. Hər bir hala uyğun sürətin proyeksiyasının zamandan asılılıq tənliklərini müəyyən edin deyir. Baxın, cisim X oxunun əksinə hərəkət edir. X oxu sağ tərəfədir, cisim isə sol tərəfə doğru hərəkət edir. Birincisi, deməli, dartı, sürtünmə dartıdan böyükdürsə, o zaman bu X oxunun əksinə yavaşlayan hərəkət etməlidir. X oxunun əksinə yavaşlayan burada C variantında verilmişdir. 1-ə yazdıq C variantı. 2-yə, dartı ilə sürtünmə bir-birinə bərabərdirsə, o zaman bu cisim bərabər sürətlə hərəkət etməlidir. Yəni 2-yə yazdıq Y variantı. 3-də dartı sürtünmədən böyükdürsə, X oxunun əksinə yeniləşən hərəkət edəcək. Bu da A variantına verilmişdir. 1-C, 2-Y, 3-də də A variantı olmuş oldu. Davam edirik 36-cı sualla. Verilmiş kütləli cismə təsir edən cismə üfüqi səth üzrə sabit və nə yazıb? Belə məsələ şərti olur. Verilmiş kütləli cisim üfüqi səth üzrə sabit və qüvvələrinin təsiri ilə dartı və sürtünmə qüvvələrinin təsiri ilə düzxətli hərəkət edir. Hər bir hal üçün sürətin proyeksiyasını zamandan asılılığına uyğun qrafikləri müəyyən edin. Birincisi, sürtünmə dartıdan böyükdürsə bu cisim yavaşlayan hərəkət etməlidir. Yavaşlayan hərəkət qrafikləri burada bir dənə Y variantında verilmişdir. Deməli, 1-ə yazırıq Y variantı. İkinci də, dartı sürtünməyə bərabərdirsə, o zaman bu cisim bərabər sürətli hərəkət edir. Bərabər sürətli hərəkət qrafiki burada A variantında, bir də B variantında verilmişdir. Yəni, hər ikisi ola bilər.
Üçüncüsü, dartı sürtünmədən böyüktürsə bu yeyinləşən hərəkət edir. Yeyinləşən hərəkət qrafikidə D variantında verilib, bir də C variantında verilmişdir. Üçə də yazdıq C və D variantlarını. 37-də burada da dartı və sürtünmə verilib, uyğunluğu müəyyən edin deyir. Birincisi, birinci hissədə cisim X oxunun əksi istiqamətində, bax bu xətt düz xətt olduğundan dolayı burada bərabər sürətli hərəkətdir. Deməli AB aralığında bərabər sürətli hərəkət edir. Bərabər sürətli hərəkət olduğu üçün dartı qüvvəsi sürtünmə qüvvəsinə bərabər olmalıdır. Yəni 1-ə B variantını yazmalıyıq. İkinci də cisim, bax qrafikin üzü aşağı doğru əyilir. O zaman burada bərabər yavaşlayan hərəkət edir. Bərabər yavaşlayan hərəkət edirsə sürtünmə dartıdan böyük olmalıdır. Yəni A variantını buraya yazmalıyıq. Eyni zamanda Y variantında deyir ki, təcillə dartı qüvvəsi əks istiqamətlidir. Bəli, əks istiqamətli olmalıdır. Çünki yavaşan hərəkət edir. Üçüncüdə isə yeyinləşən hərəkətdir. Yeyinləşən hərəkət üçündə dartı qüvvəsi sürtünmə qüvvəsindən böyük olmalıdır. Burada C və D variantlarını yaza bilərik. 38-ci sualda. Kütləsi 6 kg olan cisim mayıl müstəvi üzərində sükunətdədir. Bu cismə təsir edən sükunət sürtünmə qüvvəsinin qiymətini hesablayın. Sükunət sürtünmə qüvvəsinin qiyməti mg sinus alfa düsturu ilə hesablanır. Deməli, kütlənin qiyməti 6 kg. Sərbəst düşmə təcili 10. Yazıram mg sinus alfa. Bərabərdir. Kütlənin qiyməti 6, sərbəst düşmə təcili 10. Sinus alfa da burada belə deyək, qarşı katetin hipotenuza nisbətidir. Yəni 30-un 50-yə nisbətidir. Bu da 3 bölü 5 deməkdir. Bərabərdir. 6-nı 10-a vurduq. 60, 60-ı 5-ə böləndə 12, 12-ni də 3-ə vurduq. Buradan cavabımız 36 Newton-a bərabər olmuş olur. 39-cu sualda. F bərabərdir 40 Newton qüvvə ilə dartılan 20 kg kütləli cisim sükunətdə olarsa, ona təsir edən sükunət sürtünmə qüvvəsinin qiymətini hesablayın deyir bizə. İndi bu F qüvvəsini proyeksiyalara ayırsaq, bunlardan biri F Y-dir, digəri isə F X-dir. Deməli, Fy yuxarı doğru yönəlir, Fx isə sağ tərəfə doğru yönəlir deyə bilərik. Yəni, yuxarı doğru Fy, sağ tərəfə doğru isə Fx yönəlir. Bu, əgər sükunətdədirsə, buna təsir edən Fx qüvvəsi hərəkətin əksinə yönələn sürtünmə qüvvəsinə bərabər olmalıdır. Yəni, biz buradan Fx-i tapmalıyıq. Fx bərabərdir, F vurulsun, kosinus alfa ola bilər. Buradan Fx bərabərdir. F qüvvəsinin qiyməti 40-dır, kosinus alfanı 0,10-da 6 verir, 40-ı da 0,10-da 6-ya vuranda Fx qüvvəsinin 24 Newton-a bərabər olduğunu görürük. Fx 24-dürsə, sürtünmə qüvvəsi də 24 Newton olmalıdır ki, bu cisim sükunətdə qala bilsin. F qüvvəsinin təsiri altında üfüqi səth üzrə düz xətli bərabər sürətli hərəkət edən cismə təsir edən dayağın reaksiya qüvvəsini hesablayın. F qüvvəsi 100 Newton-dursa, bu tərəfə təsir edən Fx-i tapa bilərəm. O zaman Fx bərabərdir F kosinus alfa, yəni 100 vurulsun 0,8, bu da oldu 80 Newton. Sağ tərəfə 80 Newton qüvvə varsa, sol tərəfə doğru da 80 Newton qüvvə olmalıdır ki, bu cisim bərabər sürətli hərəkət etsin. Yəni, sürtünmə qüvvəsinin qiyməti 80 Newton olmalıdır. Sürtünmə qüvvəsi üçün də μ vurulsun, dayağın reaksiya qüvvəsi yazırıq. Biz buradan dayağın reaksiya qüvvəsini tapa bilərik. μ-nü aşağıda, sürtünmə qüvvəsini isə yuxarıda yaza bilərik. Sürtünmə qüvvəsinin qiyməti 80 Newton, sürtünmə əmsalını isə 0,4 verir. 80-i də 0,4-ə bölmək, 800-ü 4-ə bölmək deməkdir. 800-ü də 4-ə böləndə buradan dayağın reaksiya qüvvəsinin 200 Newton olmuş olduğunu görürük. Beləliklə, bu videonun da sonuna gəlmiş olduq. İzlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə dək. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.